gelecektir. Gülümseyir güneşe. Karana körpesiyle hoşbaht olur hem işe. Dolsun gülüşlerine koy yakınlar uzaklar. Dünyanın her yerinde hoşbaht olsun uşaklar. Dolsun gülüşlerine. Dağlarla görüşürdüm. Bir kız yakınlaştı, 4-5 yaşında, deyir ki, ben sizi tanıyorum, siz Heydar Baba'nın oğlusunuz. Bilirsiniz, bugün eşittiğim en güzel, en aziz sözlerdi. Siz, əziz uşaqlar, bilməlisiniz ki, Azərbaycan kimi ölkədə yaşamaq xoşbəxtlikdir. Azərbaycan sülhsevər, sabit ölkədir və biz hər zaman öz müstəqilliyimizi, sabitliyimizi və təhlükəsizliyimizi qoruyacağıq. Və bütün işlər, atılan addımlar sizin gələcək xoşbəxtliyiniz naminədir. Mən ölkəmizin hər bir uşağına, hər bir balacasına öz hədsiz məhəbbətimi çatdırıram. Təbrik edirəm sizi. Əziz balalar, sizə Azərbaycanın bütün uşaqlarına, bütün gənclərinə sağlam həyat və xoşbəxt gələcək arzulayıram.